New York'ta son 2 gün erzinde her 17 dakikadan bir koronavirüs diagnozu koyulan hasteler ölürler. Bu arada New York Post gazeti yazır. Materyalin müellifi qeyd edir ki, həm cümə axşamı, həm də cümə günü New York'ta 85 ölüm faktı qeydə alınıb. Bu rəqəmi sutkadakı dəqiqələrin sayına bölsək, virusa yoluxanların 17 dəqiqədən bir öldüyünü müəyyən etmək olar. Son məlumatlara görə, şənbə günü səhər saatlarında şəhərdə ölənlərin sayı 450 nəfərə çatıb. 26.697 sakin isə artıq bu virusa yoluxub. Onlardan 5.250 nəfəri xəstəxanaya yerləşdirilib. 1.175 nəfər isə intensiv terapiya şöbələrindədir.